İlham Əliyev gənc, artık siyasetle məşğul olan, devlet işiyle məşğul olan Azərbaycanın vətəndaşıdır. Bunun çok büyük təhsili ve büyük biliyi var. Eyni zamanda artık bu son 5-6 yıl içerisinde de burada Azərbaycanda evvel de onun iş təcrübəsi var. Beynəlxalq Əlaqələr İnstitutunda müəllimliyi edibdir. Bu asan bir şey deyil ki. Ders deyibdi tələbələrə. Diplomatlar hazırlayan bir universitetdə bu ders deyib tələbələrə. Bunun cəmsi 23 yaşı vardı bu. Elmer Namizati disertasiyasını müdafiə etdi. Mən bu dəstəyi hiss edirəm, onu görürəm, ona arxalanıram və xalqın dəstəyi ilə Heydər Əliyevin siyasətini davam etdirəcəm. Azərbaycan xalqı seçki məntəqələrinə gələrək sülhə, əminamanlığa, tərəqqiyə, İnkişafa, vuruculuğa, sabitliyə səs verir. Qarabağ это Azərbaycan и восклицательный знак. 2003-cü ildə prezident vəzifəsinə seçiləndə bizim konstitusiyamıza və müqəddəs Qurani Kərimə əl basaraq and içmişdim. Azərbaycanın ərazi bütövlüyünü qoruyacağım. Gün olacaq ki, Noruz bayramını bir dəfə mən gələcəm Şuşada keçirdəcəyik. Ya o birisi gələcəm Laçında. O birisi Kəlbəcərdə. O birisi Ağdamda. O birisi Füzulidə. O birisi Cəbrayildə. Lənkilanda. Qubadlıda. Arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. İnanın ki, gedəcəyik. Şuşa Azərbaycanın gözüdür. Hər bir Azərbaycanlı üçün bu iftixar bir nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Amma tək Şuşa yox. Laçın dağları da belə əzizdir. Beş vaxt biz Laçınsız yaşaya bilməliyik. Ağdam kimi gözəl bir şəhər, Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilməliyik, təsəvvür edə bilməliyik. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Bu böyük qələbədir. Bəşərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.